Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Qərb dövlətləri növbəti dəfə Azərbaycanda gərginlik yaratmağa, sabitliyi pozmağa qərar verib. Yenə də ənənəvi metodlarla daxili siyasi vəziyyətə müdaxilə və manipulyasiyanın sərtləşdirilmiş mexanizmləri ilə uzun illər davam edən soyuq müharibədən sonra qarşılıqlı enerji əlaqəsi dalğasında yaranan kövrək atəşkəs və siyasi əməkdaşlıq real təhlükə altındadır. Özlərinə daxildə müttəfiqlər də tapıblar. Yeni antidemokratik media qanunundan qəzəblənən marjinal bir ovuz qərb yönlü jurnalistlərlə qərbin diplomatik korpusu arasında məsləhətləşmələr aparılıb. Ən paradoksal hal odur ki, Amerika Birleşmiş Ştatlar, Kanada, Fransa, Almanya diplomatik missiyalarının rəhbərlərinin iştirakı ilə keçirilən görüş, Avropa İttifaqının Bakıdakı missiyasının rəhbəri Peter Mikhalkov'un təşəbbüsü ilə keçirilib. Qapalı qapılar arxasında məsləhətləşmələrin maraqlı təfərrüatları bəlli olub. Süfrənin başında soyuq müharibənin tanınmış simaları, Soros'un yeni televiziya layihəsinin rəhbəri Ülvi Həsənli və Turanın rəhbəri Mehman Əliyev, təbii ki, Xədicə İsmailovasız məclis olmazdı. Soros'un yeni layihəsi Toplum TV ilə birgə qərb yönümlü anti-Azərbaycan qüvvələr səfirlərlə birlikdə ortaq məxrəcə gəliblər. Fevralın ikinci yarısından başlayaraq qərb yönlü liberallar müxtəlif qüvvələri ilə birlikdə Azərbaycan hökumətinə qarşı şiddətli informasiya kampaniyasına start verirlər. Lakin içərisində bir qədər düşüncəli qərb diplomatlarından biri planlaşdırılan beynəlxalq kampaniyanın Azərbaycan hökuməti ilə münasibətləri pisləşdirəcəyindən ehtiyat etdiyini bildirib. O hesab edib ki, rəsmi Bakı bu hücumları Laçın yolunda yaranmış gərginlik vəziyyətlə əlaqədar təzyiq göstərmək üçün bəhanə kimi qəbul edəcək. Amma görüşdə iştirak edən Fransalı diplomat argumentlərə razılaşmayaraq, həmkarlarının bütün diqqətini Azərbaycanda insan haqları məsələlərinə yönəltməyə çağırıb. Şübhəsiz ki, bu görüşün planının açıq-aşkar məqsədi Bakıya kütləvi təzyiq göstərməkdir. Qərb yenidən soyuq müharibə dövründə sınaqdan keçirilmiş liberal dayağa müraciət edir və təzyiq mexanizmlərini insan haqları və demokratiya ilə bağlı problemləri canlandırır. Qlobal qarşıdurma sistemli regional problemlərin İran və Ukrayna fəlakətinin bütöv bir qarmaqarşılığı dövründə Qərb-Bakı ilə barışmaz mübarizə aparmaq üçün daxili siyasi vəziyyətin sabitliyini pozan strukturu yenidən yarada bilər. Pozan strukturu yenidən yaradır ki, bu da öz tərəfdarlarının aktivləşməsini nəzərdə tutur. Regional gündəliyinin bütün məsələlərə və Qarabağ nizamnaməsi ilə bağlı İrəvanla birgə çıxış edən Fransa səfirliyinin xüsusi mövqeyi narahatlıq doğurur. Fransa, Almanya və Brüssellə birlikdə canlandırılan daxili İtirazın köməyi ilə Azərbaycan hökumətini təzyiq göstərməyə son gücü ilə çalışacaq. Laçın yolunda Azərbaycanlı fəalların davam edən etiraz aksiyaları ilə bağlı rəsmi Bakıya ünvanlanan bütün cəhdlər, danışıqlar və xahişlər uğurlu nəticə verməyib. Qərb daxili təzyiq mexanizmlərinin köməyi ilə güclü təzyiq variantına keçir.